Bu dərsimizdə sizinlə Excel proqramında xanaların formatı üçün nəzərdə tutulmuş bir qayda ilə şərti format qaydası ilə tanış olacağıq. Şərti format öncədən müəyyən etdiyiniz şərtin yerinə yetirilməsindən asılı olaraq xananın və ya diapazon xanaların xarici görünüşünün dəyişdirilməsi və ya bir sözlə həmin xanaların formatının məhz bu şərtlər əsasında dəyişdirilməsi üçün çox mükəmməl bir metoddur. Şərti format metodunu müxtəlif məqsədlər üçün istifadə etmək olar. İlk öncə, gəlin bu məqsədlər haqqında danışaq və baxaq görək, bizə şərti format nə vaxt lazım ola bilər. Hər şeydən öncə, məlumatların xanalarda daha aydın şəkildə gözə çarpacaq dərəcədə göstərilməsi üçün istifadə edilə bilər. Odur ki, gəlin dərhal praktikaya keçək və şərti formatı konkret misalda hansı qaydada tətbiq edə bilərik, ona baxaq. Qarşınızda özündə məlumatlar saxlayan bir cədvəl vardır. Hansını ki, məlumatlarının düzgün qaydada təqdim edilməsi üçün format etmək lazımdır. Məsələn, deyək bu siyahıda verilmiş məhsullar içərisindən qiyməti 400 manatdan 550 manata qədər olan məhsulların siyahısını xüsusi format edilmiş qaydada göz önünə gətirmək və ya siyahıda seçilməsini həyata keçirmək istəyirik. Bunun üçün cədvəldə qiymətlər yazılan sütunu seçmək lazımdır. Seçdikdən sonra Home bölməsində Styles qrupunda yerləşən Conditional Formatting düyməsinə basaraq açılmış menüdən Highlight Sales Rules alt menüsuna daxil olaraq Between seçimini edək. Qarşınızda qiymət aralığını daxil etmək üçün kiçik pəncərə açılacaqdır. Minimum qiymət, maksimum qiymət. Müəyyən edək. Dediyimiz kimi, 400 manat ilə 550 manat arasında olan məhsulların olduğu xanaları format edək. Buradan isə verilmiş kriteriyalar əsasında seçilmiş xanaların format olunması parametrini seçək. Gördüyünüz kimi, həmin xanalar bu rənglə format edilir. Amma digər format xüsusiyyətlərini də seçə bilərik. Ya bunlardan birini seçirik, ya da buradakı parametrlər bizi qane etmirsə, custom formatting əmrini verə bilərik. Və qarşımızda format parametrlərini istəyimizə uyğun seçmək üçün bir pəncərə çıxacaqdır. Məsələn, deyək verilmiş kriteriyalara uyğun xanaların format edilməsi üçün buradan xanaların ətrafının çərçivə ilə əhatələnməsini istəyirik və düz xətlə deyil, bu cür qırıq-qırıq xətlə format edilməsini istəyirik, xəttin rənginin göy rəngdə olmasını istəyirik, fill xananın daxilinin rənginin isə sarı rənglə format olmasını istəyirik. Seçim edib, OK düyməsinə basırıq və bir daha OK düyməsinə basırıq. Gördüyünüz kimi, verilmiş kriteriyə uyğun xanalar format edildi. Yəni, qiyməti 400 ilə 550 manat arasında olan məhsulların qiymət sütundakı xanalar format edildi. Müqayisə xarakterli analizə aparmaq istəsək, verilən metodlar içərisindən Data Bars qrupunda olan variantlardan birini istifadə etmək olar. Yenə də lazımlı sütunu seçirik. Daha sonra Home bölməsindən Styles qrupunda yerləşən Conditional düyməsinə bir daha basırıq. Açılmış menüdən isə Data Bars alt menüsuna daxil olaraq təklif olunan variantlardan birini seçirik. Məsələn, deyək bu variantı seçək. Gördüyünüz kimi, bu qayda ilə müqayisə nəticəsini daha dolğun şəkildə görə bilərik. Müqayisə xarakterli şərti format metodlarından biri də rəngli şkalalardan, yəni Color Scale metodundan istifadə etmək olar. Gəlin baxaq, bunun üçün məhsulların qiymətləri yazılan sütunu seçə bilərik. Seçdikdən sonra yenə də Home bölməsində olan Styles qrupundakı Conditional Formatting düyməsinə basırıq. Və açılmış menüdən Color Scale alt menüsuna daxil olaraq təklif olunan
Variantlardan birini seçirik. Məsələn, deyək bu variant. Gördüyünüz kimi format edildi. İndi isə təklif olunan digər variant və metodlara da baxaq. Yenə də styles qrupunda olan conditional formatting düyməsinə basırıq. Burada format üçün həm də işarələrdən də istifadə edə bilərsiniz. Gördüyünüz kimi oxlardan, dairələrdən, bu cür minimum maksimum qiymətini göstərəcək şkalalardan istifadə edə bilərsiniz. Burada verilən variantlardan birini deyil, məhz öz istəyinizə uyğun bir variant hazırlamaq istəyirsinizsə, new rule əmrini verə bilərsiniz. Buradan lazımı variantlardan birini seçərək, üzərində redaktə əməliyyatını aparıb, yeni bir format modeli hazırlaya bilərsiniz. Məsələn, format only cells that contain seçimini edib, cell value between deyək məsələn 250 rəqəmi ilə 450 rəqəmi arasında olan, yəni xananın qiymətinin 250 və 450 rəqəmi arasında olan between və yaxud da not between olmayan və yaxud da equal to bərabər olan, yəni xananın qiymətinin 250 rəqəminə bərabər olmasını seçirsiniz və yaxud da less-dən, yəni 250 rəqəmindən kiçik olan. Yəni, kriteriyanı buradan müəyyən etdikdən sonra isə bu kriteriyaya uyğun xananın format edilməsi parametrini isə format düyməsinə basaraq müəyyən edə bilərsiniz. Məsələn, deyək bu kriteriyaya uyğun xananın format edilməsi üçün xananın daxilinin rəngini göy rəngdə border, xananın çərçivəsinin olmasını istəyirsinizsə, çərçivənin xətlərini, xəttinin stilini və bu düyməyə basaraq isə xəttini müəyyən edə bilərsiniz. Kriteriyaya uyğun olan xanadakı yazıların hansı şriftlə və ya hansı rənglə yazılmasını istəyirsinizsə, color buradan seçim edə bilərsiniz. Deyək, məsələn, qara rəngdə yazılsın və bold, qalın yazılmasını da buradan seçə bilərsiniz və müəyyən etdikdən sonra isə OK düyməsinə basırsınız və OK. Gördüyünüz bu xanaya verdiyiniz parametrlər tətbiq edildi və yaxud da əgər buranı seçib tətbiq etmək istəyirsinizsə, N ilə xanaları bu qayda ilə seçib, Conditional Formatting düyməsinə basaraq açılmış menyudan bir daha New Rules əmrini verərək eyni ilə həmin prosesi təkrarlayaraq format edə bilərsiniz.